Növbədə bir qədər təbii sürətləmiş gözləyik. Növbədə bizim daha bir məruzəmiz var. Ölkədəki sosial vəziyyət, Azərbaycanda yaşayan milli azlıqlar və regionların xüsusiyyətləri. Məsələnə bağlı, hürmətli Anadolu İdariyyə üzvü Seyran Bey, Azərbaycan ziyarlar dediğimizdə Seyran Bey başlayacaq. Buyurun, Seyran Bey, sözü sizə təhvil edirəm. Təşəkkür edirəm, Qəlmət Bey. Söz verin, xahiş edir, bunu da söylemiştim. İcazənizlə mən də bir kəlmə ölkədəki sosial vəziyyətə bağlı öz fikirlərimi bildirərdim və sonra mərzəbin əsas mövzusu olan Azərbaycanda yaşayan milli azlıqlarla bağlı öz fikirlərimi, öz mərzəbini bildirərdim. Bugün Azərbaycanda gündəlik sosial gərginliklər adi hal almışdır. Ölkədə işsizlik baş alıb gedir. Əhalinin yaşayış səviyyəsi çox aşağı səviyyədədir. Ölkədə intihar edənlərin sayı günü-gündən artır. Günahsız insanlar həbs olunur. Cəmiyyətimizin başlıca problemlərindən biri də deyərdim ki, televiziya kanallarında proqram siyasətinin düzgün aparılmaması, din qaydalarına riayət olunmaması, milli dəyərlərin alıver predmetinə çevrilməsidir. Televiziya cəmiyyətin güzgüsüdür. Bu səbəbdən televiziyanın yerli-yersiz əxlaq dəyərlərini, yerli-yersiz əxlaq dəyərlərini, mənəvi dəyərlərini yanlış yerə sürükləyən proqramlardan təmizləməli, uşaqların yeni yetmələrin təlim-tərbiyəsi yönündə verilişlərə, intellektual xarakterli oyunlara, vətənpərvərliyi təbliğ edən verilişlərə daha üstünlük verilməlidir. Cəmiyyət uçuruma doğru gedir. Dünyanın inkişaf etmiş ölkələrinin təcrübəsindən istifadə edib islahatlar aparmaq, bazar iqtisadiyyatı yolu ilə getmək, sərbəstlik vermək, torpağı kəndlərə vermək, onların torpağını sahibi etmək, mülkiyyət formasını dəyişdirmək lazımdır. Əgər ölkədə hökmranlıq edən sosial iqtisadi vəziyyət və mənəvi psixoloji atmosfer yaxın gələcəkdə dəyişməsə, ölkədə sosial partlayış qaçılmazdır. Ölkədən hər gün onlarla insan mühacirətə üz tutur. Avropanın bütün azısı deyərlər biz onu deyək, belə deyək. İmmigrantların Azərbaycandan çoxlu sayda mühacirlər üz tutur. İnsanlar ölkəni tərk edirlər. Onlar gedirlər, çünki gələcəyə olan inamlarını itiriblər. Ədalətsizlikdən yorulublar, əminliklərini itiriblər. Vəziyyəti düzəltmək üçün konstitusiyanı dəyişmək və yaxud başqa yeni qanunlar yazmaq lazım deyil. Bunun yerinə siyasi iradə göstərmək və konstitusiyada göstərilən mövcud qanunları həyata keçirmək lazımdır. Demokratiyanın əsas prinsiplərinə riayət etmək ölkənin uğur və inkişafının açarıdır. Əsas istiqamət azad, rəqabət qabiliyyətinə malik olan iqtisadiyyat, vətəndaşlara yeni iş yerləri və layiqli həyatla təmin etməkdir. Ədalətli dövlətin yolu budur. İcazə versəniz, mən məruzəmin əsas mövzusu olan Azərbaycanda yaşayan mizlinli azlıqlarla bağlı öz fikirlərimi sizlərin bölüşərdim. Azərbaycan doğma ocağımız, anamız, vətənimizdir. Konstitusiyamızda bildirildiyi kimi Azərbaycan Respublikası demokratik, dünyəvi və unitar dövlətdir. Azərbaycan çox millətli məmləkət, bizlər də onun dost doğma övladlarıdır. Azərbaycan eli əsrlər boyu çiyin-çiyinə can deyib, can eşidən qardaş etnosların, türklərin, talışların, kürtlərin, ləzgilərin və digər aborigen xalqların doğma yurdudur. Tarixin müxtəlif keşməkeşlərində xalqlarımız arasında bir dəfə də olsun ayrı seçkilik, ədavət və nifaq baş verməmişdir. Bəli, bu eldə, yəni Azərbaycanda milli və dini mənsubiyyətindən asılı olmayaraq insanlar bir-birlərini milli mənəvi dəyərlərinə həssaslıq və ehtiramla yanaşmış, qaynayıb qarışmış,
doğmalaşmış, nəticədə də dəyərli mədəniyyət nümunələri yaratmışdılar. Qeyd edək ki, tarixi proseslərdə dövlət dili daşıyıcısı olan Titux xalqın təsiri ilə xalqa, başqa xalqlara müəyyən kəsimi zaman-zaman asimilə sürgəsindən keçərək, bəzən təbii, bəzən də süni təsirlər nəticəsində milli deformaya məruz qalmışdır. Misal kimi, SSR dönəmində müxtəlif xalqların görünməmiş surətlə, yəni rusların xeyrinə asimilyasiyasını göstərmək olar. Bununla yanaşı, imperiyanın dağılmasından dərhal sonra xalqların dili və milli yaddaşının bərpası prosesində şahid olur. Tarixdə bu sayı analogiyalar çoxdur və buna təbii proses kimi baxmaq lazımdır. Lakin xalqların, millətlərin əsas gen daşıyıcıları, yəni milli mənlik və mövcudluğunu uca tutan qaymaqları heç vaxt öz milli mənşəyinin kökündən qopmur. Söhbətimin mövzusu da Azərbaycanda mənsub olduğum Talış xalqı da daxil olmaqla əbədi yaşar asayrı xalqların bugünkü real vəziyyəti haqqındadır. Zazır etsəniz bir kəlmə var deyəli. Əlbəttə, Azərbaycan müstəqilliyinin al olandan sonra demokratik dəyərlərin inkişafı naminə etnik azlıqların ölkənin ictimai-siyasi həyatında sərgilədiyi passiv vətəndaş mövqeyini qənaətbəx saymaq olmaz. Laqeydlik, bicanəlik, seyircilik, susqunluq, müxtəlif problemlərin cücərib meydana çıxmasının mühüm bir şərait yaradır. 1992-ci ildə mərhum prezident Əbülfəz Elçibəy Azərbaycan Respublikasının milli azlıqların, hüquq və azadlıqların qorunması ilə bağlı fərman imzalanmışdı. Bu fərman yenicə istiqlaliyyətinə qovuşmuş ölkənin etnoslarına yönəli çox progresiv və konseptual bir sənəd idi. Allah hidayət Orucova və onun kimlərə insaf versin. Çünki milli münasibətlər üzrə dövlət müşaviri vəzifəsində işlədiyi illərdə bütün qüvvə və bacarığını səfərbər edərək imkan vermədi ki, bu fərmanın heç olmasa bircə bəndi də işə düşüb fəaliyyət göstərsin, reallaşsın. Yeri gəlmişkən, qeyd olunan məlum fərmandan başqa indiyə qədər Azərbaycanda yaşayan azlıqların milli mənəvi irsi, hüquq və azadlıqlarının qorunması və inkişafı ilə bağlı özgə bir fərman, qərar və ya hər hansı bir əhəmiyyətli bir sənəd qəbul olunmayıb. Buna baxmayaraq düşünürəm ki, ümitsizliyə qapılmağa da lüzum yoxdur. Belə ki, əlimizdə vətəndaşların, eləcə də etnosların hüququ və azadlıqlarının qorunması ilə bağlı istinad edə biləcəyimiz digər bir mühüm sənəd var. Bu, Azərbaycan Respublikasının konstitusiyasıdır. Azərbaycan Respublikasının konstitusiyasında təsbit olunub. Dövlətin ali məqsədi vətəndaşlarına layiqli həyat səviyyəsinin təmin edilməsidir, maddə 12. Qanun 25 və 26-cı maddələrində isə dövlətin hər kəsin hüquq və azadlıqlarının bərabərliyinə və müdafiəsinə təminat verildiyi bildirilir. Konstitusiyanın 44-cü maddəsinə əsasən hər kəsin milli mənsubiyyətinə qoruyub saxlamaq hüququ vardır. Qanun dövlət dilinin Azərbaycan dili olduğunu bəyan etməklə yanaşı, Azərbaycanda əhalinin danışdığı başqa dillərin sərbəst işlədilməsi və inkişafını təmin edir, bildirir. Maddə 21. Sənədin mühüm maddələrindən biri də ana dilindən istifadə hüququ barəsindədir. Maddə 45. Hər kəsin ana dilindən istifadə hüququ vardır. Hər kəsin istədiyi dildə tərbiyə və təhsil almaq, yaradıcılıqla məşğul olmaq hüququ vardır. Heç kəs ana dilindən istifadə hüququndan məhrum edilə bilməz. Qanunun 40 və 51-ci maddələrində hər kəsin mədəniyyət təsisatlarının və mədəni sərvətlərindən istifadə etmək, yaradıcılıq, azadlığa malik olmaq hüququ olduğunu bildirilir. Yuxarıda sadaladığım maddələrə əsasən, Azərbaycanda yaşayan bütün xalqların öz milli mədəni birlik və təşkilatlarını yaradmaq, kitab və mətbu orqanlarını nəşr etmək, radio, televiziya vasitələrindən istifadə etmək, ana dilində tərbiyə və təhsil almaq və ilaxır hüquqları var və bu hüquqlarının dövlət tərəfindən qorunur. Bəs reallıq necədir? Azərbaycan Respublikası 2001-ci ildən Avropa Şurası Parlament Assambleyasının bərabər hüquqlu nümayəndələrindən olaraq 21 öhdəliyə imza atmışdır ki, onlardan biri də milli azlıqların müdafiəsi haqqında çərçivə konvensiyasıdır. Digəri isə milli və regional dillərin qorunması barədə xartiyadır.
Azərbaycan öz tərəfindən bu sənədlərə 3 il ərzində, yəni 2004-cü ilin sonuna qədər Azərbaycan Respublikasının Milli Məclisi tərəfindən milli azlıqların hüquq və vəzifələri ilə bağlı qanun qəbul ediləcəyini rəsmən bəyan etsə də, nədənsə 13 ildir keçməsinə baxmayaraq bu öhdəliyə əməl edilmir. Bu isə Azərbaycan Respublikasının 7-ci maddəsinin pozulması deməkdir. Bu maddə ilə habelə ölkə daxili hüquq normalarına əməl ediləcəyinə zəmanət verilsə də, Konstitusiyanın bu və yuxarıda sadalanan 12, 21, 25, 26, 40, 44, 45, 58 və ilaxır maddələri kobud şəkildə pozulmuşdur. Belə ki, birinci, milli azlıqların rəsmən dövlət qeydiyyatından keçirilmiş bir heç bir mədəni birliyi və ya təşkilatı yoxdur. Məlum mədəniyyət mərkəzləri isə 1990-93-cü illərdə qismən tanınsa da, 1993-cü ildən sonra onlara dövlət tərəfindən cüzi də olsa qayğı göstərilməmişdir. Bugün heç kəsə sirr deyil ki, Talış, Ləzgi, Tat və s. mədəniyyət mərkəzlərinin ölkədə vətəndaş cəmiyyəti quruculuğu yönündə fəaliyyətində süni əngəllər yaradılır. Milli azlıqların mütəmadi olaraq nəşr edilən öz mətbu orqanları yoxdur. Ana dilində nəşr edilən materiallar isə könüllü vəsaitlər və iyanələr hesabına işıq üzü görür. Dövlət Milli Akademiyasının nəşrinə yardımcı olmaq əvəzinə bu və ya digər bəhanələrlə onların rəsmi fəaliyyətinin qarşısını almağa çalışır. Məsələn, 1993-2001-ci illərdə nəşri dayandırılmış Tolşu Sado qəzeti 2004-cü ildə 3 ildən sonra rəsmi qeydiyyatdan keçsə də müxtəlif vasitələrlə onun yenidən bərpa olunmasına maneçiliklər törədilmişdir. 2007-ci ilin fevral ayında qəzetin baş redaktoru Professor Novruzəli Məmmədov dövlətə xəyanət kimi uydurma iddiamlarla həbs və mühakimə edilmiş, 2009-cu ilin avqust ayında isə cəza çəkmə müəssisəsində müəmmalı şəkildə vəfat etmişdir. Daha sonra 21 iyun 2012-ci ildə Novruzəli Məmmədovun hüquqlarını müdafiə komitəsinin sədri, Tolşu Sado qəzetinin məsuliyyətini öz üzərinə götürən Dr. Hilal Məmmədov 3 ağır, yenə də təbii ki, yenə də uydurma ittihamlarına həbs edilmişdir. Ən qəribəsi və absurd olanı budur ki, hər iki alimin qurama cinayət işi Tolşu Sado qəzetinin materiallarına əsaslanır. Bu həbslə bağlı haşiyə çıxın. Belə ki, Azərbaycanın Talış kökənli ziyalısı Dr. Hilal Məmmədov tutulan kimi Respublikanın bir çox mütərəqqi fikirli ziyalıları, obyektiv mətbuat nümayəndələri və aparıcı müxalifət partiyalarının onun müdafiəsinə qalxaraq yarana biləcək ictimai gərginliyin qarşısını aldılar. Bu xüsusda Azadlıq qəzeti və İctimai Palatanın tutduğu mövqeyi, tutduğu obyektiv və ədalətli mövqeyini böyük hörmət və təqdirə layiqdir. İstər mərkəzdə, Bakıda, istərsə də regionlarda milli azlıqların dilində proqram hazırlayan heç bir radio və televiziya vasitələri yoxdur. Regionlarda yayınlanan mövcud teleradio verilişlərini isə bu xalqların ana dilində bircə kəlmə də olsun danışılmır. Məsələn, Lənkəranda CTV adlanan regional TV fəaliyyət göstərir. Amma burada Talış dilində bir dəqiqəlik də olsa veriliş verilmir. Və bunun acı nəticəsi olaraq düşmən ölkə işğal olmuş ərazilərimizdə, məsələn, Şuşada Talış dilində radio, Yerevanda isə Talış dilində televiziya fəaliyyət göstərir. Bu nə deməkdi? Bu yol verilməzdi. Bizim vətənimizə qarşı düşmən ölkə təbii ki, öz təbliğatını aparacaq. Düşmən boşluqlardan istifadə edib Azərbaycan əleyhinə təbliğat aparır. Niyə həmən televiziya, radio öz vətənimizdə həyata keçirilməsin? Niyə? Bu, əlbəttə ki, nonsensdir. Milli azlıqların ibtidai siniflər üçün nəzərdə tutulan dərslikləri yalnız bircə dəfə 2005-ci ildə cüzi tirajla nəşr edilsə də, sonralar çapı və yayımı dayandırılmışdır. Milli azlıqların dillərində fənlər formal olaraq keçirilir. Belə ki, Azərbaycanda bu fənlər üzrə ixtisaslı və peşəkar müəllimlər yoxdur. Milli azlıqların daima yaşadıkları regionlarda ana dilində yazılmış bir dənə də olsun yol ərazi, müəssisə, şirkət, varlarına və ya yol nişanlarına rast gəlinmir. Biz Avropa bu problemləri həll edib, Avropada biz gördüyümüz kimi, yəni
bu hallara rast. Avropada tamam başqa cür məsələlər həll edilir. Bir çox hallarda milli azlıqların dillərində mövcud olan toponimlər, tarixi və coğrafi adlar qəsdən dəyişdirilərək təhrif olunur. Məsələn, bir neçə il əvvəl Lerik rayonunda Osyobicon kəndində adı lüzumsuz olaraq dəyişdirilərək günəşli pseudo terminini əvəz olunmuşdur. Halbuki Osyobicon toponimi qədimdir, doğmadır və talış dilində dəqiq məna verir. Dəyərman quranlar. Azərbaycan Respublikasının Milli Məclisində milli azlıqların nümayəndələri rəsmən təmsil olunsalar da, onlar nəinki mənsub olduqları xalqın problemlərinə lazımınca diqqət yetirmir. Əksinə, öz vicdanının səsi ilə milli mənəvi dəyərlərin hifz olunmasına səy göstərən cəfakir siyalıların progresiv təşəbbüslərinə hər vasitə ilə manicilik törədirlər. Belə manqurt xislətli hər kəsdə acı təəssüf hissi doğurur. Milli azlıqların sərhədyanı dövlətlərdə yaşayan qohum əqrabası, soydaşları ilə hər hansı formada milli mədəni ünsiyyətlərinə yönəlib, təşəbbüslərə şübhə ilə yanaşılır və ciddi şəkildə cəzalandırılır. Təəssüf və təəccüb doğuran bu ağır siyahını uzatmaq da olar. Bir sözlə, milli azlıqların hüquqlarının qorunması ilə bağlı istər konstitusiya qanunlarının, istərsə də beynəlxalq öhdəliklərin Azərbaycan hakimiyyət tərəfindən mütəmadi şəkildə pozulduğuna şək şübhə qalmır. Bütün bunlara baxmayaraq, Azərbaycan Respublikası vətəndaşları milli mənsubiyyətindən asılı olmayaraq, qarşılıqlı münasibətlərin sivil qaydada incə özəlliklər və qarşılıqlı hörmət əsasında çoxdan həll etmişlər. Bu xalqlarımızın sövqi təbii və səmimi qardaşlıq dostluq ünsiyyətidir. Bu qardaşlığı heç kəs poza bilməz. Ancaq rəsmi Bakının bu sahədə yürütdüyü pseudo-milli siyasətin hansı məqsədlərə xidmət etdiyi, bax bu, anlaşılmıyor. Bayaq Arif müəllim öz mərcəsində qutu siyasətindən danışdı. Qutu siyasətində bunu da əlavə eləmiyorlar. Yəni ki, insanların regionda milli azlıqlar probleminden Azərbaycan hökuməti süni sürətlə istifadə edib, yəni insanları tamam fikirlərini başqa istiqamətə yönəlir. Milli azlıqların milli mədəni hisslərinin qorunmasına, onların ictimai özünü ifadələrinə, dövlətin sayıqsızlığı son nəticədə ölkəmiz üçün vacib olan qardaşlıq, bərabərlik və azərbaycançılıq kimi milli ideologiyanın iflasına gətirib çıxarda bilər. Unutmayaq ki, milli mənliyini itirən insan son nəticədə vətəndaşlıq qürurunu da itirmiş olur. Bu, inkar olunmaz bir həqiqətdir və bu haqda olduqca ciddi düşünməyin vaxtı çatmayırmı? Mən qarıram, üzr istəyirəm, bir ablasını qarılıb, başınızı ağrıqdır. Azərbaycan Respublikasının Milli Məclisi ölkəmizin Avropa Şurası qarşısında götürdüyü öhdəliklərə və Azərbaycan Respublikasının konstitusiyasına uyğun olaraq milli azlıqların hüquqları haqqında qanuna əməl etməlidir. Zənnincə, məmləkət üçün hər şeydən öncə vətəndaş şəxsiyyətinin azadlığı, İnsan mənəviyyatının ucalığı, eləcə də bu ucalığı tamamlayan onun milli mənəvi dəyərləridir. Bəli, insanın fundamental hüquq və azadlıqları bir də ölkənin milli mənəvi dəyərləri sistemi. Bunu qorumalı, yaşatmalı və bununla yaşamalıdır. Doğma elimiz Azərbaycanımız. Dünyanın sivil, demokratik ölkələri sırasına daxil olub irəliləməyimiz naminə, görəcəyimiz ən mühüm işlərdən biri də və bəlkə də birincisi məhz elə budur. Tanrı Azərbaycanımızı qorusun. Amin. Təşəkkür edirəm.